Həmin o insanlara biznes strategiyası hədiyyə verilir. Nəyi necə siz hesablayıb təxmin edə bilərsiniz ki, bu məhsul satılacaq yoxsa yox. Google-dan, YouTube-dan necə istifadə etməyi, hansı servislərdən istifadə edib bilə bilərsiniz bazar nə qədərdir. Bu insanlara biz veririk partner kart, hansı ki, o onun vasitəsilə yalnız bizdə satıcı olanlar xüsusi tədbirlərimizə qatılacaq, кейslər təqdim olunacaq, onlara treninqlər keçiriləcək pulsuz. Bu insanlar əldə edilir bütün vergi prosedurunun bizim tərəfimizdən həyata keçirilməsini. Ehtiyac qalmır bunlara getməyə harasa və yaxud da qeydiyyata. Biz onlayn şəkildə bütün Bunlara konsaltinq, və xidmət edirsiniz. Xidmət göstərib pulsuz formada bunu. Və bunlara biz artıq qeydiyyatlarını aparmaq üçün bank partnyorumuz var. Yerdə qalır nə? Bu insanların gedib özlərinə bir asan imza telefon nömrəsi almağı və biz dediyimiz banka yaxınlaşmaqları. Vəssalam. Və onlar artıq onlayn bizneslərinə sahibdirlər.